Əziz tamaşaçılar, daha bir qazimizdən bəhs edəcəyik. Bu qazimizin adı bir qədər fərqli səslənir. Məsələn, Aleksandr. Amma o ən az sizin qədər, mənim qədər Azərbaycanlıdır. Aleksandr Konstantinoviç sentyabrın 28-ci cəbhəyə yollanıb. Talış və Suqovşan istiqamətlərində gedən ağır döyüşlərin iştirakçısı olub. Aleksandr və onun da içərisində olduğu qrup, qorxmazlığı və döyüş hazırlığı baxımından təcrübəli olduqlarından düşmənin xeyli sayda canlı qüvvəsinin və texnikasının məhv edilməsində əvəzsiz xidmətlər olub. İt qovan kimi qovduqlar oradan. Qarabağ bizimdir, həmişə də bizim olacaq. Aleksandr döyüş ərəfəsində iki dəfə yaralanıb. Amma qazimiz deyir ki, elə bir qızğın döyüş gedirdi ki, mənim yarama baxmağa fürsətim yox idi. Bütün fikrimi yalnızca düşməni məhv etməyə yönəltmişdi hamımız. Qolundan ağır güllə yarası alan Aleksandr döyüş yoldaşlarının təkidlərinə məhəl qoymayaraq yaralı halda döyüşü davam etdirib. Lakin çox keçmədən komandir heyəti onu xəstəxanaya göndərib. Qısa bir müddət ərzində xəstəxanada lazımı zəruri müalicə tədbirləri bitər bitməz, o yenidən könüllü olaraq cəbhəyə qayıdıb. Üzü talışdan başlamışıq, üzü Madagezə. Yaralan momentlərim olub Madagezdə. Qeyd edək ki, Aleksandr Şamaxıda doğulub və burada boyabaşı çatıb. Yaşca özündən kiçik bir bacısı da var. Nəinki qazi, haqqında danışdığımız bu ailənin bütün üzvləri özlərini Azərbaycanda çox xoşbəxt hiss etdiklərini, rus əsilli olmalarına baxmayaraq ölkəmizi özlərinə vətən bildiklərini və övladlarının vətən uğrunda döyüşərək qazi olmasından qürur duyduqlarını deyirlər. Sevincimizlə ürəyimiz dolub. Sevinirik ki, bizim uşağımız gedib öz vətəni qoruyub. Budur həmrəylik. Azərbaycan bir daha bütün dünyaya öz gücünü və bu torpaqlarda, bu torpaqları özünə vətən biləcəyi, hər kəsin yaşaya biləcəyini sübut etdi. Bizim Aleksandrımız, bizim Rusumuz deyə biləcəyimiz bir aləni.